Hər vaxtınız xeyir olsun, dəyərli dostlar, dəyərli izləyicilərimiz. Beləliklə, həftə sonu artıq bitdi. Yeni həftədə hər birinizi xoş gördük, xoş gördük, Elnur. Xoş gördük. Xədicə Sənan qızı, mən Elnur sizin hər birinizi salamlayıram və Azərbaycan televiziyasında həftənin ilk gündə sizin qarşınızdayıq. Bütün tamaşaçılarımızı, bizə sevgi ilə yanaşan, bizə sevgi ilə baxan tamaşaçılarımızın hər birini biz də sevgi ilə salamlayırıq. Azərbaycan televiziyası 24 saat yayımı ilə sizin qarşınızda olduğu halda, mən həftənin 5 günü də gün başladı. Xədicə Sənan qızı ilə bərabər sizin qarşınızda oluruz. Və Elnur Kərimovla bərabər bugün çox maraqlı qonaqlarımız var. Hər zaman olduğu kimi, çünki bilirsiniz ki, həftə içi 5 gün ərzində canlı yayımda oluruq və hər dəfə yeni-yeni qonaqları qarşılayırıq, müxtəlif mövzular ətrafında danışacaq. Amma bugün sırf Azərbaycan televiziyasının növbəti uğurlarından danışacaq. Bugün özəlliklə ilk dəfə olaraq Azərbaycan televiziyasında yaxınlarda məhz çox seriyalı, tarixi bədii filminin yeni buraxılışlarından danışacaq, daha doğrusu yeni çəkilmiş filmdən danışacaq. Böyük bir ekibimiz olacaq, Türkiyədən, elə Azərbaycandan gələn özəl qonaqlarımız var. Bu ətrafda daha geniş birazdan danışacaq. Bax, niyə görə məhz bu mövzuya toxunduq? Çünki təqdim olunan teaser məcbur etdi ki, artıq geniş ictimaiyyətdə, geniş cəmiyyətdə marağa səbəb oldu ki, Azərbaycanda ilk dəfə tarixi məqamlarla dolu olan bir serial çəkilməkdədir. Çox seriallı serial çəkiləcək və biz də böyük məmnuniyyətlə düşündük ki, niyə yaradıcı heyəti burada görməyək? Hansı ideyalarla bu serial yaranır və nələr var qarşıda, hələ nələr olacaq və böyük məmnuniyyətlə biz istəyərdik ki, artıq həmin layihədən danışaq. Söhbət Atabəy Şəmsəddin Eldənizdən gedir ki, bu ilə bağlı çox maraqlı bir, çox seriallı serial təqdim olunacaq və yaradıcı heyət də bizimlə bərabərdir. Mənə gəlir ki, vaxt gəlib çatıb ki, artıq yavaş-yavaş qonaqlarımızı dəvət etməliyik. Olar, çünki artıq buradadırlar, hamısı gəliblər. İstəyirsən sən yavaş-yavaş təqdim elə. Mən böyük məmnuniyyətlə istəyərdim ki, layihə rəhbəri Sərvər Bayramovu dəvət edim. Xoş gördük, salamlayırıq sizi. Salam, xoş gəldiniz. Mədəniyyət Nazirliyinin əməkdaşı Rüfət Həsənov bizimlə bərabərdir. Sizi də salamlayırıq, xoş görmüşük. Xoş gəldiniz. Ərdinc Sayın filmin prodüseri bizimlə bərabərdir və ən əsası Şahdağ filmin həm təsisçisi Əlbala müəllim Məhərrəmzadə bizimlə bərabərdir. Xoş gördük, hər birinizə xoş gəldiniz. Ayrı-ayrı olacaq suallarımız olacaq, çünki ayrı-ayrı sahələrdə, yəni bir serialda toplaşmışıq, amma ayrı-ayrı sahələrdən bura bir maraq var idi. İndi biz layihənin necə yaranmağından, bu layihənin yaranma səbəbinin nə olduğundan danışacaq və təbii ki, Əlbala müəllimə gəlib çatanda da daha çox bu seriyaya maraq göstərdiyinə görə ilk növbədə sizə təşəkkür bildiririk və necə oldu ki, bu layihəyə qoşulmaq üçün razılıq və belə bir suallarla inanıram ki, tamaşaçılarımızın maraqına səbəb ola biləcək. Məncə, hər kəs öz fikrini söyləyəcək, amma madam ki, artıq biz giriş olaraq öz fikrimizi söylədik ki, bu yaxınlarda artıq Azərbaycan televiziyasında çox seriyalı, tarixi, deməli, bədii filmi izləyəcəyik və bu ətrafda danışacaqsa, bəlkə ilk növbədə teaserını izləyək. Atabəylərdən söhbət gedir, gəlin izləyək. Daha sonra isə söhbətimizi davam etdirəcəyik. Allah'a əmanət ol. Dəmir biləşli müzəffər igidlərim, yolumuz haqq yolu, amalımız bütöv Azərbaycandır. Ya Allah! Ya Allah!
gün gələcək, Azərbaycan Turan yoluna günəş kimi doğacaq. Sonu şəhadət olsa belə, biz bu yoldan dönməyəcəyik. Həqiqətən də bu çizirə baxarkən artıq ilkin saniyələrdə bütün diqqətimizi cəlb etdi və səbirsizliklə bu filmin artıq nümayişini gözləyəcəyik. Ümumiyyətlə, bu ideya necə oldu, yarandı? Təşəkkür edirəm. Xüsusən gün başladı verilişini yaradıcı heyətinə ki, bu qədər belə deyək, maraqla, həvəslə yanaşırsınız, dəyərləndirirsiniz. İdeya yaranmaya bilməzdi. Niyə? Faktiki olaraq biz müşahidə edirik qardaş Türkiyədə. Artıq tarixi teleseriallar belə deyək də geniş bir tamaşaçı auditoriyasını özünə cəlb edib. Nəinki Türkiyədə, regional kontekstdə, yəni ki, əhatə dairəsinə görə hətta dünyada Diriliş Ərtoğlu belə deyək, birinci yeri tutdu, yəni yayınlandığı coğrafiyaya görə. Eyni zamanda onu da bilirik ki, Qazaxıstanda Tomris haqqında bir film çəkildi. O da ortaq Türk dəyərlərinə məxsus bir tarixi şəxsiyyətdir və bundan əlavə Özbəkistanda Xarizmşahlar dövrünü çəkilişləri hazırda davam edir. Biz də təbii ki, müşahidəçi qismində qala bilməzdik və xüsusən 44 günlük müharibədən sonra, yəni zəfərdən sonra daha da ümumiyyətlə xalqımızla bağlı baş verən proseslər qələbə hələ bir tərəfə Ali Baş Komandanın, Cənab Prezidentin rəhbərliyi altında, liderliyi ilə göstərilən həmrəylik yeni bir, belə deyək, bir xalq kimi formalaşmada yeni bir, belə deyək, mərhələ, bir istiqamətlə əsas verir ki, biz öz tarixi köklərimizi də geniş tamaşası auditoriyasına çıxarmaq üçün hərəkətə keçək. Bizi birləşdirən bir dəmir yumruq ideologiyası var idi. Və elə bu dəmir yumruq ideologiyası da bütün dünyada yaşayan azərbaycanlılarla bərabər, bütün Azərbaycan, dünyanın hər bir yerində olan azərbaycanlıları sanki daha da mehriban, daha da bir olmağa çağırdı. Və elə bunun sayəsində də həm arxa cəbhədə, həm ön cəbhədə biz 44 gün ərzində böyük və tarixi bir qələbəyə imza atdıq. Amma tarixdən gələn qələbələrimiz var idi, tarixdən gələn böyük bir miras var idi, vətənpərvəli var idi, vətənə sadiqliyi var idi ki, məhz bunların hər birini biz atabəylərdə görə biləcəyik, elə deyilmi? Bəli, indi bir məqamı siz düzgün vurguladınız. Dəmir yumruq ideologiyası özü aşılır ki, artıq, belə deyək, biz media, belə deyək, nümayəndələrdə öz üzərimizə düşən vəzifənin məsuliyyətini dərk eləyək və Azərbaycanın bütün istiqamətlərdə, istər siyasi, hərbi, diplomatik istiqamətlərdə, dünya arenasında inkişafına layiq olan bir həmi media sahəsində, həmi film sektorunda, həmi teleseriallar da, belə deyək, televiziyanın bir istiqamətidir. Daha peşəkar, daha müasir standartlara uyğun yaradıcı məhsul ortaya qoymalıyıq. Film sektoru deyirsiniz, Rüfət müəllimə baxıram dərhal. Bu yaxınlarda bizim proqramımızın qonağı oldu. Və elə baxın, Sərvə müəllim qeyd elədi ki, bir çox ölkələrdə tarixi məqamlara diqqət yetirən seriallar çəkilməkdədir, filmlər çəkilməkdədir. Bu yaxınlarda Qorqud Ata ilə bağlı biz görüşdük. Qorqud Ata festivalında da məhz tarixi məqamlarla bağlı çoxlu filmlər, sənədli filmlər, tam metrajlı filmlər təqdim olunurdu. Bunların hər birini izlədik və bu layihəyə gəlib çatırıq. Rüfət müəllim, xoş gördü sizi. Gəlin bu layihə ilə bağlı fikirlərinizi. Xoş xəbərlərlə gəldiniz, xoş gəldiniz. Çox sağ olun. Sərvə müəllim dediyi kimi, artıq yeni bir mərhələ imza atıldı geniş kontekstdə. Bildiyiniz kimi, Sovet vaxtı bizim tariximizi, bizim ənənələrimizi, bizim dəyərlərimizi bizdən gizlətmək istəyirdilər və indi əsl zamanıdır ki, biz yenidən özümüzü kəşf edək, xüsusən yeni kontekstdə, 44 günlük müharibədən sonra. Və bu, bildiyiniz kimi, ilk müştərək ortaq tarixi serialdır. Bundan əlavə bizdə Bakı Media Mərkəzi ilə birgə Tağıyev haqda serial hazırlanmaqdadır. Və bildiyiniz kimi, Vətən müharibəsinə dair çox seriallı bir layihəmiz də var. Amma məhz bu layihə həddən artıq maraqlı bir istiqamətli tarixi serial. Bu tarixi serial bizə nə verəcək? Dediyim ki, mən indicə bir dəqiqə bundan əvvəl dedim. Əslində, tariximizi unutmamaq naminə və eyni zamanda necə
zengin tarihimiz olub, nesilden nesile ötürülmesi için ve eyni zamanda büyük geniş maştabda çekilen bir çok filmdir. Çok hoş edirəm, bu suala mən cevap vermek istedim. Demeli, teaser efirde yayınlanandan sonra bizim Azərbaycan xalqının belə deyə, nümayəndələri tərəfindən sosial şəbəkədə geniş müzakirə olunur ve bir çox şərtlər var. Bu şərtlərin ümumi təhlilini aparsaq, bu layihənin bizə nə verəcəyini daha rahat şəkildə ifadə edə bilərik. Məsələn, bizdə Cəlil Məmmədquluzadənin Anamın kitabı mənim yadıma düşür. Rüfət müəllim qeyd etdiyi kimi, Sovet dövründə istəsək, istəməsək də, yəni o dövlətin özünün bir ideologiyası var. Biz bunu onlar həmin dövrdə bizim tariximiz unutduruldu. Baxın, biz bu layihə ilə bağlı ideyanı belə deyək də, artıq işe çevirmek için bir yola çıxdıq. İstər istemez bu geniş bir kadr potensialı tələb edən bir layihədir. Niye 12-ci, 13-cü əsrləri əhatə edir? Tarixi məsələlər var. Biz tarix institutundə danışdıq. Milli Elmlər Akademiyasının bir işçi qrup yaradıldı. O dövrün araşdırılması ilə bağlı. Rəssamlar qrupu tələb olunur burada. Geyimlərdir, aksesuarlardır, digər məqamlardır, şəhərlərdir. Onların eskizlərinin hazırlanmasıdır. Və eyni zamanda senaryo qrupu, həmin dövrün belə senariyaya köçülməsi məsələsi nə ilə rastlaşdı? Bildiyiniz ki, film iki mövsümdən ibarət olacaq. Birinci mövsümdə 24 bölümdən ibarət. 24 bölüm, bəli, Şəmsəddin Eldənizin dövrü ilə bağlıdır, yəni Atabəylərdə. Artıq növbəti 24 bölümdə Atabəylər dövlətinin digər tarixi şəxsiyyətlərinin dövrünə təsadüf edir. Biz layihə ilə bağlı araşdırmalara başlayanda Nizami Gəncəvi həmin dövrdə yaşayıb yaradıb. Xəqani Şirvanı, elə mən ədəbi mühit baxımından deyirəm. Və əgər nəzərə alsaq ki, Gəncə də məhz mədəniyyət paytaxtı olaraq seçilmişdi. Elmi baxımından elə həmin dövrə belə deyək də, sonraki hissələrinə aid Nəsrəddin Tusi Azərbaycanda fəxr eləyə biləcəyimiz, qurur duyacağımız bizim bir dahi o dövrün elmi mütəfəkkiri. Eyni zamanda memarlıq baxımından Memar Əcəmi Naxçıvanı həmin dövrdə yaşayıb. Amma onun nərsəyə gətirdi Mömünə Xatun türbəsi var ki, məhz bunun tarixi ilə bağlı da məqamları görmüş olacaq. Məsələn, dərhal qonaqlarımızın hər bir öz fikirlərini bilsinlər. Çəkilişindən biraz danışaq, çünki hər birimizi doğrudan da diqqətini cəlb etdi. Teaserinə baxanda artıq bir çoxlarımızda bu suallar yarandı ki, görəsən, Türkiyədən dəvət olunan aktorlar olacaqmı? Ümumiyyətlə, kasting artıq bitdi bildiyim qədər. Bir balca daha ətraflı. Erdinç Bey, hoş gördük, hoş geldin. Selamlar, hoş bulduk. Öncelikle bu proje bize geldiğinde biz çok heyecanlandık. Tabii biz Türkiye'de birçok projede bulunduk. Atabeyler geldiğinde baktığımızda gerçekten gurur dolu, onur dolu bir tarih yatıyor. Ve burada bütün imkanlar bulunuyor bununla ilgili. Sadece bizim burada hayata geçirmemiz olacak. Teaser, bütün ekibimiz çok heyecanlıydı. 120 kişilik bir ekip çalıştı. Her birimde 30 kişi. 30 aksiyon atı, 40 aksiyon atı, aksiyon ekibimiz. Yani çok heyecanlı bir şekilde çektik. Merakla, sabırsızlıkla da bekliyoruz açıkçası. Biz bu işin hemen adımını aslında atmak istiyoruz. Aslında biz de çok meraklıyız. Evet. Çünkü Türkiye'nin bu sahede elbette ki uğurlarını qeyd etməmək mümkün deyil. Şəxsən mən öz adıma söyləyə bilərəm ki, tarixi filmlərindən bəhs edərkən Möhtəşəm Yüzyılın yəni adını çəkməməyə bilmərəm. Evet. Və ondan sonra Türkiyə ilə Azərbaycanın bərabər birliyi nəticəsində əldə olunan bizim tarixi faktlara əsasən çəkilən çox seriyalı bədii film əlbəttə ki, hər birimizə böyük bir maraq hissi oyadır. Söhbət edilir ki, Ertuğrul'dan da gedə bilər. Çünki Türkiyədə və Türk dünyasında böyük bir marağa səbəb olduğu hatta halda məhz Azərbaycan televiziyasında bu təqdim olundu və böyük bir maraqla da səbəb, marağa da səbəb oldu. Mən hal-hazırda Əlbala müəllimə üzümü tutmaq istəyirəm. Əlbala müəllim, xoş gördük sizi, salamlayırıq sizi. Əlbala müəllim haqqında qısaca məlumat verəcək ki, Şahdağ filmin həm təsisçisidir və bir iş adamı olaraq bu cür işə yanaşmaq, bu cür işdə bərabər olmaq və biz də böyük məmnuniyyətlə istəyərdik ki, Əlbala müəllim, sizin fikirlərinizi öyrənək. Bilirsiniz, bu çox boş bir sahədə, yəni biznes baxımından da. Yəni bizim bugün reklam bazarımız çox aşağıdır və bu filmlərin təqdim olunandan sonra biz reklam bazarını ən azı müşahidə edəcək 2-3 dəfə artmasını görəcəyik və bununla da bütün demək olar ki, o həmin o filmə aid olan filmlərin nümayiş olunması və yaxud filmlərin çəkilməsi Azərbaycanda yeni adət-ənənə formalaşdıracaq. Çünki bizdə bugünkü günə qədər bu sahə istifadə olunmaması, yəni böyük bir
reklam bazarında, maliyyeleşmede, filmlerin maliyyeleşmesinde yani çetinlikler törədən bir hallardan biriydi. Çok maraqlı ideyaydı ve bu yeniliydi Azerbaycan için. Yani çok seriyalı filmlerin çekilmesi ve bu seviyede çekilmesi. Yani tabii ki seriallar çekilir Azerbaycan'da ama bu indiki kontent tam ayrı bir kontent. Tamam, başka bir şey. Tamam, ayrı bir dünyadır, ayrı bir yanaşmadır. Ve ben inanırım ki biz bir müəyyən bir müddətdən sonra, yani bir ildən, iki ildən sonra hətta hələ bir seviyeye gəlib çıxa bilərik ki, qeyd etdi Sərvər müəllim də. Yəni həmin o mütəxəssislərimizin sayəsində, yəni hər bir sahənin yeni mütəxəssislərinin formalaşmasının sayəsində biz nəinki Azərbaycan üçün, hətta biz qonşu ölkələr üçün də həmin serialların çəkilişinə başlaya bilərik. Çünki bu sahədə böyük boşluq var və əsas da boşluq postsovet məkanındadır. Yəni bəli, postsovet məkanında demək olar ki, bu sahə ilə professional olaraq məşğul olan bir ölkə yoxdur. Ve bütün o sifarişler de hamısı da hala həmin yığılır, formalaşır Türkiye'de. Türkiye'de de şimdi bugünkü günde artık 5 il, 6 il qabağa növbələr var. Yani sizin dilde deyirsiniz, yani sıxlıqlar var. Yani o tərəfə çıxmaq heç de mümkün deyil. Yani adi bir platonun icarıya götürmək üçün mesela 4 il, 5 il qabağa sifariş verirsen gerek, hansısa müraciətlər edirsen. Ve bu büyük bir deyirdim ki çok büyük bir məqamdır ki yani biz bundan istifadə etməliyik. Əlbəttə yani, mən sizi nəyə sevinirəm? Mən bilirəm ki bütün çətinliklərə baxmayaraq ilkə imza atmaq böyük bir cəsarət tələb edir. Və bu ilkə imza atmaq özü böyük bir cəsarətdir və bu cəsarətinizə görə sizə təşəkkür bildirmək istəyirəm. Və bilirəm ki burada tək deyilsiniz. Böyük bir komanda çalışır. Biz yalnız və yalnız 4 insanı bura dəvət etdik ki ümumiyyətlə bu teaserlə bağlı yaranmış olan fikirlər var. Və bilirsiniz ki bu teaserlə bağlı həm də poster paylaşılıb və posterdə də Turana doğan güneş. Turan yoluna doğan güneş. Bak böyle güzel bir, biz Turan deyəndə sanki bütün beynimiz, fikirlerimiz dolur. Çünkü biz bir olmağı her zaman bilmişik, bacarmışıq ve bu yolda da irəliyir. Bak istəyirdim ki bu mövzuya toxunaq. Çok maraqlı məqama toxunduz. Deməli bu teaserlə bağlı şərhlərdə de rast geldiğimiz məqamlardır. Bəziləri vurğulayırlar ki, mən heç nədən Cəlil Məmmədquluzadənin əsərini misal çəkmədim. O dövrdə Azərbaycan sözü var idi mi bu coğrafiyada? Təbii ki var idi. Biz baxmayaraq ki yenə də toxunuram vaxtı ilə bizim tarixi unutdurublar, amma biz tariximizi yenidən vərəqləməliyik. Təkcə bir faktı deyim ki, Türkiyədə teleseriallar start götürəndən sonra 400-ə yaxın tarixi kitablar yazıldı. Sadə dildə ifadə edeyim. Bir qonağımız gəlir, turist. Ve siz onu götürürsünüz Azerbaycan'ın müəyyən diyarlarına. Tariximizle bağlı hansı geyimi görmüşsünüz ona təqdim edersiniz? Xanlıq dövründeki geyimleri de deyil, yani Şekil'de ve diğer yerlerde. Orta əsrlər bizim dövlətçiliyinle bağlı, Səfəvilər, Atabəylər, bir geyim görmüşsünüz nümunəsi hardasın? Sadəcə olarak bu geyimler tarixi. Siz teatrda görmüşsünüz. Bəli. Siz teatrda görmüşsünüz. Deməli bu film... Bayağı dediğiniz sualın devamı olarak bir iki cümle ifade edelim ki bu filmle layihə ne verecek bize? Birincisi yeni tarixi şəxsiyyətlərimizin portreti yaranacak. Mesela bize Nizami Gəncəvinin portretini gösteren de məktəblilərdən tutmuş böyüklərə kadar hamı tanıyır ki bu Nizami Gəncəvidir. Ama bakın Şəmsəddin Eldənizin, Möminə Xatunun ve diğer orada ortaya çıkacak Qara Sunqur var bizim tarixi şəxsiyyət hansı ki Gəncənin böyük Atabəyi olub Aran Atabəyi. Ve diğerlerinin portretlerini bu filmde yaranıb üzə çıxacaq. Yani ressamlarımız onun üzerinde işleyirler. O dövrün şehirlerini biz Azerbaycan'da Bakı etrafında quracağız bir pavilyon. Ve o sonra muzey park kimi faaliyet gösterecek. Çok güzeldir. Artık Mədəniyyət Nazirliyinin de bir təşəbbüsü var. Bakın özünüz geldiniz bu mövzuya çatdınız. İndi gəlin keçiş çekiliş prosesleri. Harda nəzərdə tutulur? Bir, çok özür istedim bir məsələni. Qaldı ki o Azerbaycan bəli, o dövrdə rəsmi olarak paytaxtı Naxçıvan olan Atabəyli Azerbaycan Atabəyliyi gedirdi Azerbaycanda. Və Gəncədə Aran Atabəyliyi yerləşirdi. Böyük Səlcuqlu İmperiyasının tərkibində. İndi bunu tarixçilər daha çox belə deyək. Biz müzakirə eləyəcəyik bununla bağlı bizim layihə çərçivəsində konferanslar var. Olacaq, araşdırmalar davam edəcək.
həmin Azərbaycan coğrafiyasının birləşdirilməsi uğrunda bir mübarizə gedirdi. Yəni ki, bütöv Azərbaycan uğrunda həmin dövrdə Turan yolu ifadəsi o dövrdə gəlmişdi gündəmə. Və Naxçıvanın paytaxt seçilməsi faktiki olaraq o dövrdə Zəngi tayfaları var idi, Zəngəzur əraziləri Azərbaycanın tərkib hissəsi idi. Və Turan yolunun, belə deyək, Anadolu'dan Mərkəzi Asiya Türk dünyasına bir Turan yolunun ümumi dövlətin sərhədlərinə alınması və qorunması məsələsi həmin dövrdə aktual idi. Yəni düzdür, bu günümüzlə səsləşir, laf gözəl. Həmin dövrdə də bugünkü aktuallıq kəsb edir. Günümüzdə də aktual. Amma bəli, o tariximiz bugündən paralellər daha çoxdur. Sonuncu məqam, multikulturalizm belə o dövrdə mövcud idi. Bizdə artıq tarixi faktlar var. Cöfkən oyunları o dövrdə yarandı. Muğamın özü o dövrdə təşəkkül tapıb. Yəni, çox zəngin bir dövrdür. Və xüsusilə vurgulamaq istəyir ki, multikultural dəyərlərdən danışdıqsa, elə tizrin özündə də görə bilirik ki, həm də Azərbaycanın ta qədim dövrdən tolerant bir ölkə olduğunun da burada bariz nümunəsi təqdim olunmaqdadır. Buyurun, siz eşidirik. Mən ilk addımdan, siz ilk addım dediniz, mən də səhərdən onu düşünürəm ki, Osman Sınav Kurtlar Vadisini çəkəndə heç kimin ağına gəlməzdi ki, o simvolik bir Yəni, belə bir mövzu, belə bir rezonans yaradacaq. Yox, mövzudan burada söhbət gedmir. Burada yanaşmadan söhbət gedir ki, o Şimali Afrika dövlətlərinə bunu simvolik qiymətlə həmin bu Kurtlar Vadisinə satanda heç kimin ağına gəlməzdi ki, 15-20 il sonra Türkiyənin istehsal etdiyi seriallar Latin Amerikada, Hindistanda, Çində yəni ki, bütün rekordları qıracaq. Məhz bu prizmadan ilk addım həddən artıq vacibdir və Xüsusən bizim sahədə, bizim sahə üç sütun üzərində deməli, yerləşir. İdeologiya, incəsənət və kommersiya. Və mənə elə gəlir ki, bu cür layihələr hər üç istiqamətə Məncə çox uğurlu olacaq, ələ xüsusda qələbədən, zəfərimizdən sonra bu mövzuda çəkilən və belə bir böyük bir maştabda çəkilən filmə mənə elə gəlir ki, nəinki Azərbaycanda, Azərbaycanın hüdudlarında da çox böyük bir marağa səbəb olacaq. Bizim vaxtımız çox az qalıb deyə mən sonuncu sualımı verəcəm ki, filmin ümumilikdə çəkilişləri nə vaxt başlayacaq, kastinqlər necə aparılacaq, bax bunlar çox maraqlıdır bizim üçün. Və izləyici artıq nə zaman ilk bölümünü seyr edəcək. Və Azərbaycan Türkiyə ilə bərabər aktyorların burada iştirakı gözlənilirmi, nələr olacaq? Bax, qısa olaraq bu barədə danışaq, çünki artıq yavaş-yavaş şəkilləşmə olacaq. Kastinqlər davam edir, fakt ki, biz həftə sonu Əlbala müəllim o barədə daha indi vaxtımız olsa məlumat verəcək. Yeni növbəti kastinqin vaxtı elan olunacaq. Efir vaxtını biz çəkilişlərə artıq hazırlıq prosesi başlayıb. Bizim qapalı pavilyonlarımız hazırdır. İndi o şəhərlərin tikilməsi üçün rəssamlar iş aparır. Yəni orta əsrlər belə deyək də bir düşərgəsi yaradılacaq. Üçüncü məqam rəssamlar artıq geyim, kostyum, aksesuarların üzərində işləyirlər. Biz Türkiyəli həmkarlarımızla birlikdə çalışırıq. Çünki eyni dövrüydü, Səlcuqlu dövrü və biz Azərbaycan coğrafiyası da belə deyək də bir türk milləti olaraq ondan kənarda qala bilməz. Ortaq dəyərlər çox olduğuna görə biz müştərək şəkildə bunu çalışırıq. Əlbəbə, məşədə sizi. Deməli, bu da hal-hazırda pavilyonun tikintisi gedir. Yəni, yekunlaşmaq üzərindədir. Bir 20 günə, bir aya inşallah yekunlaşmalıdır. Və kastinqin aparılması bizdə deməli, demək olar ki, elektron bazamız var. Yəni, aktorların bazası var. Amma son kastinqlar yəqin ki, bir həftəyə elan olunacaq və artıq sonlama işləri gedəcək. Və biz bu ildə artıq bütün qərarları vermək istəyirik. O ki, qaldı çəkilişin başlanmasına təqribən mart-aprel aylarında başlayacaq çəkilişlər və yəqin ki, planlaşdırırıq. O kinoda biraz planlaşdırmaq çətindir hər şeydə. Yəni, orada bir balaca bir ay, iki ay o tərəf, bu tərəf ola bilər. Amma biz planlaşdırırıq mart-aprel aylarında. İnşallah, xeyirli olsun. Əsas odur ki, ideya var. Artıq iş başlayıb, sizin də gördükləriniz. Çox böyük bir işdir. Yəni, biləsiniz ki, ən azı bir 500-600 nəfərin qarışacağı bir işdir. Yəni, burada belə
maştabı da büyüdü. Döyüş aflarından bağlı bazı yerlerden yetiştirilir. O da var, biz size yalnız ve yalnız uğurlar arzu edebiliriz. Çok çetin bir Astana'dayız çünkü ilk adımı atmak lazımdır. İlk adımdan sonra çok güzeldir ve rahat olacak. Ve hatta insanlar ilklerin kim olduğunu hiçbir zaman onu da bilmeyecekler. Çünkü siz artık ilke imza atarak bir tarih de yazmış olursunuz. Size teşekkür ederim. Bir şey dakika edilmek istedim. Yani bu mühteşem yüzyıl çekilenden sonra yani Türkiye'nin tanıtımı dünyada 70% arttı. Yani bütün o bir xilfət mənim qeyd etdi. Yani dünyaya yayılandan sonra artık dünyada Türk tarixini öğrenmeye başladılar. Maraq başladı. Ve həmin o film üzerinden başlandı. İndi, yani bu kadar ve hem de məsuliyyətli işdir ki, biz Azərbaycan tarixini o cür təqdim etməliyik ki, yani dünya doğrudan da maraqlansın ve Azərbaycan tarixinin ne kadar zengin olmasına şahid olsun. Elə burada da yavaş yavaş yekunlaşdıraq. Çox təşəkkür edirik gəldiyiniz üçün. Sizə uğurlar arzulayırıq. Və posteri də gördüm. Mən kısaca istəyərdim ki, Pərviz Heydəroğlu'ya da təşəkkürümü bildirin. Poster rəssam olaraq və onun komandası olaraq gözəl bir iş ərsəyə gətirdilər. Təbii ki, biz bu prosesi mütəmadi olaraq izləyəcəyik və yaradıcı heyətin nə qədər maraqla çalışdığını, uğurlara imza atdıqlarını şahid olacaq. Qonaqlarımıza təşəkkür bildiririk və təbii ki, qısa bir fasilədən sonra bərabərik. Belə dəyərli izləyicilərimiz, fasilə bitdi və biz Elnurla təbii ki buradayıq, növbəti qonağımızı qarşılayacaq. Bugün o qədər xoş xəbərlərlə evinizin qonağı olmuşuq ki, düşünürəm ki, növbəti görəcəyiniz qonağımızın ötürəcəyi məlumatlar da sizi sevindirəcək. Çünki həssas bir mövzu ətrafında danışacaq. Növbəti Azərbaycan televiziyasının əldə etdiyi uğurlardan danışacaq. Və əlbəttə ki, bu ötən həftə ərzində edilən paylaşımlar Azərbaycan televiziyası vasitəsilə böyük marağa səbəb oldu. Böyük tamaşaçı kütləsinin təşəkkürünü almış olduq və biz də düşündük ki, məhz gün başlarda bu barədə danışsaq daha doğru düzgün ola bilirsiniz ki, 44 günlük vətən müharibəsindən sonra bədii formada bizə miras qalan bu qəhrəmanlıq salnaməsini qorumaq, yaşatmaq bizim əbədi borcumuzdur və mən böyük məmnuniyyətlə istəyərdim ki, söhbətin əsgər bağı getdiyindən sizə məlumat verim. Və yeri gəlmişkən sosial şəbəkələrdə böyük bir rezonansa gəlib çatıb. Nə üçün? Çünki 2 milyon baxış əldə edib və əslində əsgər bağı artıq adından da bəllidir, çox bir həssas bir mövzudur. Qısa metrajlı film olsa da o qədər dərin bir mənası var ki, mənə elə gəlir ki, izləyicilərimizin arasında görməyənlər varsa, mütləq bax, bu anı qaçırmayın, çünki yəqin ki, təqdim eləyəcəyik. Bir neçə dəqiqədən sonra rejissorumuz Elvin Əhmədoğlunu dəvət eləyəcək. Elvin, gəl əzizim, xoş gəldin. Silsiləvi olaraq bu mövzulara müraciət olunur və silsiləvi olaraq müraciət olunduğu halda da rejissor Elvin Əhmədoğlu olur. Hər zaman da yeni-yeni yanaşmalarla, yeni-yeni təsir edici bədii vasitələrlə insanların könlünü xoş etməyə bacarırsınız, böyük bir məsuliyyət qoyursunuz. Çünki biz bunu bir 3 dəqiqə, 2 dəqiqə, 5 dəqiqə olsun, 10 dəqiqə olsun, 7 dəqiqə olsun. Yəni izləyəndən sonra düşünürük. Bax, bunu düşünmək özü bu hissi bizə yaşatdığınız üçün böyük bir iş görürsünüz və təbii ki, təşəkkürlər düşür sizə. Bu artıq növbəti uğurlu işdir ki, yeri gəlmişkən bu filmlərə aktorlar deyil də, sözün əsl mənasında şəhid övladımız, qazilərimiz cəlb olunur. Mən çayı süzüb, həmən dönürəm. Yox, çayı süzməyəcəksin və Əsgər Bağı teaserını bərabər izləyəcəyik. Filmini qısa izləyəcəyik və sonra yenidən sizinlə bərabər olacaq. Siz gedin, mən gələcəm. Salam. Salam. Ayaqqabınızın ipi açılıb, onlar bağlayın. Əsgər kimi bağladın?
Atamdan öğrenmişim. Atam da hemşe böyle bağlıyordu. Atan herbiçidir. He. Çok sağ olasın. Atam şehit oldu. Elçim Mirza'yı. Bəli, bax beləcə. Ayaq üstə alqışlayırıq. Əslində biz qısa metrajlı film söylədik də, qısa olsa da amma nə qədər dərin bir mənası var. Çox maraqlıdır ki, hətta kiçik detalları belə nəzərdə tutmuşsan. Çox sağ ol Elin. Xoş gördük. Salam, xoş gördük. Bu artıq ikinci filmdir. Bəli. Biz hazırlaşdıq və çəkdik. Amma burada bir məsələ oldu ki, professional aktoru var da cəlb eləyə bilmədik. Çünki iki nəfərin diyaloqudur. Biri Qazimizdir, Elnur Əkbərov. Hansı ki, dəfələrlə gün başladı verişində. Bəli, bəli, bəli. Bir də Elçi Mirzəyevin qızıdır. Şəhid Elçi Mirzəyevin. Şəhid övladı. Üç qız övladı bizə əmanət qalıb. Biz yüngül də olsa kastin keçirdik, danışıqda üç qızdan birini seçdik. Hansını çəkəcəksə, bu Əsma oldu. Və çəkdik. Amma Əsmanı təbrik edirik. Elnur təbii profesional aktor olduğu üçün mən də sıravi bir seyirci, izləyici olduğum kimi, yəni qızımızın o qədər təbii oynaması, reaksiyası həmən hiss olunur. Afərin. Və bir də Əsmada ən böyük uğur ondan ibarət idi ki, qürurluydu. Bax, bunu hiss eləmək dərhal olurdu. O göyərçinlərin anında uçuşu, yarpaqların tükürməsi. Bunlar fərqli-fərqli olacaq və adları da tam fərqli olur. Bəli, bəli, bəli. Bir silsilə olacaq. Bu artıq ikinciydi, üçüncü filmə hazırlaşırıq. Bu bir balaca payıza düşdü. Qışda da belə olmalıdır. İnşallah ona hazırlaşırıq. Əminik ki, o da növbəti uğurlu bir iş olacaq. Bilirəm ki, Xədicənin söylədiyi kimi, 2 milyondan artıq tamaşaçının marağına səbəb olmağı, yəni say bizim üçün önəmli deyil. Olsun 100 nəfər belə baxsa, bu bizə kifayət edir. Çünki biz vətən qarşısında bizə qəhrəmanlıq və qələbəni zəfəri yaşadan insanlara verdiyimiz dəyərə böyük bir qiymət veririk. Sanki borcumuzu ödəmiş kimi olur. Amma tamaşaçıların böyük bir marağına səbəb olursa, bu təbii ki, suallar da ünvanlanıb sənə. Tamaşaçılar daha çox hansı məqamlara toxunmaq istəyir. Çünki şəhid övladlarını bilirik ki, göz bəbəyi kimi qoruyuruq. Qazilərimizə təbii ki, can sağlığı arzulayaraq, həm də onları biz qorumuş oluruq, onların keçdiyi o şərəfli yolu hər zaman xatırlayırıq. Bax, istəyərdim bu barədə danışaq. Baxın, bu filmdə suallar, əslində suallar çox gəldi, həm çəkiliş vaxtı paylaşırdıq sosial şəbəkələrdə və biz kadr arxası bir dəqiqəlik bir çarxı yığdıq, kadr arxası. Çünki cəmaata maraqlı idi, harada çəkilib. Biz zabitlər bağında çəkmişik bunu və əskər bağı adlandırdıq. Yəni, iki mənası var, həm bağdır, həm də ki, bağın bağlamağıdır. Nə gözəl. Biraz əvvəl qeyd etdim ki, şəhid övladları hamısı bizə əmanətdir. Əslində qalsa, əmanət adlı silsiləli qısa metrajlı filmlərin adıdır. Amma silsilədə fərqli adlar olacaq. Filmlərin fərqli adlar olacaq. Və hər birində də şəhid övladlarını biz görüb tanıyacaq. Məqsəd burada şəhid övladlarını görmək, tanımaq və onların qəhrəmanlıq göstərən valideynləri, atalarının şücayətini biz sonda təbii ki, bu barədə geniş məlumat əldə edirik ki, bizim qəhrəmanlarımız hansı döyüşlərdə iştirak ediblər, hansı medallarla təltif edirlər və hansı ərazilərdə döyüş əsnasında şəhidlik zirvəsini yüksəlir. Bax, bu məqamları hər zaman sizə təqdim edirik. Yeni layihələr var. Sınariya var, biz necə edin, sınari yazıb, 10 sınari yazırıq və seçirik içindən. 10 sınariyadan ikisini seçmişik, çəkmişik və digərlər seçim gedir hal-hazırda. Daha yaxşı sınari və əslində, necə deyim, tapmaq lazımdır. Yəni, biz indi bir ideyamız var, şəhid atası.
bir ideyamız var. İndi onun üzerinde işleyirik. Producer var işleyirik. Maraqlı ideyalar çok yarana bilər. Tutaq ki, bir müsabiqə elan oluna bilər. Bu mövzuda olan müraciətlər ola bilər. Ki onların yazılarının əsasında seçim də etmək olar. Və yaxud da kimlər bu kimi layihələrdə iştirak etmək istəyənlər varsa da. Əslində bu işinə kömək olacaq çox insanlar var. Məncə də. Mən özüm də kömək edə bilərəm sizə. O qədər fikirlər, ideyalar, mövzular, keçdikləri qəhrəmanlıq yolu var ki, mütəmadi olaraq bax bunlara toxunmaq lazımdır. Amma ən əsas məqam ondan ibarətdir ki, həm qazilərimiz bizim burada sizə təqdim olunmaqdadır, həm şəhid övladları təqdim olunmaqdadır. Bu da onlara nə qədər verilən böyük bir dəyərin göstəricidir. Azərbaycan televiziyasına isə xüsusi təşəkkür ona görə düşür ki, əziz tamaşaçılarım, biz yalnız və yalnız özəl günlərdə deyil də mütəmadi olaraq il ərzində bax bu layihələrin hər birini sizə təqdim etməklə daim qəlbimizdə olduqlarını və qəhrəmanlarımızı unutmadığımızı xatırlatmış olur, elə deyilmi? Əlbəttə. Elvin, çox sağ ol gəldiyiniz üçün. Təşəkkür edirəm. Sağ olun. Uğurlar. Çox sağ olun. Sizə də təşəkkür. Hər zaman yanındayıq. Nə zaman dəstəyə ehtiyac varsa bilirsən və təbii ki, yenidən növbəti uğurlu işləri təqdim etmək üzrə bugünlük sənə hələlik deyəcəyik. Elvin Əmədoğlunun da əl işlərini görmək istəyirsə, gün başladı başlayanda da görə bilərsiniz. Amma unutmayın ki, gün başladı ya. City Garden Nərimanov layihəsinin sponsorluğu ilə baxırsınız. City Garden Nərimanov layihəsi. Şəxsi bağçası olan dupleks mənzillər, qapalı üzgüçülük hovuzları, açıq və bağlı fitness sahələri, yürümə, qaçış və velozolaqlar, özəl və dövlət olmaqla 2 məktəb və 2 bağça, hətta mall və 40-dan çox brend mağaza. 21 hektar yaşıl ərazidə daha nələr yoxdur ki? Mənzillər isə tam təmirli və ağıllı. City Garden Nərimanov layihəsi ilə bağlı ətraflı məlumat üçün isə Ulduz 1544 qısa nömrəsi və ya 050 293 10 10 mobil nömrəsi ilə əlaqə yarada bilərsiniz. Həmçinin Hüseyin Cavid 78 ünvanında yerləşən satış ofisinə müraciət edə bilərsiniz. Bax beləcə sizin qarşınızdayıq və dərhal istəyirdik ki, musiqili qonağımızı dəvət edək. Nərmin Kərimbəyov bu gün bizim nəğməli qonağımızdır. Xoş gördük Nərmin. Salam. Xoş mən istəyirdim ki, bir gözəl ifanı təqdim edək. Başlayırıq. Sonrası təbii ki, söhbət edən ehtimal vaxtımız olacaq.
Kerim Bey var bugün bizim özel konağımızda. Hoş geldiniz. Çok sağ olun. Çoktan da görüşmüyoruz. Uzun süren evet. Fasileden sonra Nermin Kerim Bey geldi ama Nermin belli olmayacak. Çünkü tamaşaçılarımız her zaman Nermin'i görürler ki güzel güzel hareketler ve inanın ki ilerleyen dergilerde. Yavaş yavaş da iyi bak, ki bu cür güzel mahnılar ve reksler. Ama rahat olma. Biz arkada olarak seyircilerimiz. Hoş gördük. Mükemmelsiniz. Çok sağ olun. Bugün teşekkür ederim. Bugün eğer zahmet olmasa. Ve değerli dostlar, elbette ki növbəti qonağımız da artık öz təqdimatını gözləyir. Çünkü çok maraqlı layihə haqqında danışacağıq. Show Me Azərbaycanı çok güman ki eşitmişsiniz. Çünkü 2021-ci ildə artık bu layihə start götürdü ve dünyanın tanınmış influencerları Azərbaycanı dəvət etdik. Qarış-qarış gəzdilər. Elbette ki Azərbaycanı yeniden keşfettiler ve bu yaxında növbəti dünyaca məşhur jurnalistler, bloggerler təşrif buyurdu. Düşünürüm ki, bu haqda daha ətraflı Zəhra Bədəlbəyli danışacak. Hoş geldin Zəhra, hoş geldin. Sabahınız deyil. Güləriz insan, bizim değerli dostumuz, vətəninə bağlı bir İş insan güzar. Zəhra. Hoş gördük. Şairə, nə bir prodüser, ideya müəllifi, hər şey bir arada. Hoş geldin. Çok bu kadar güzel layihələr təqdim edirik sizin adınızla bağlı və bundan önce görüşlerimizde de layihələr təqdim edirik. Bizim bütün layihələrin ümumi nöqtəsi Azərbaycan olur. Azərbaycanın tanıdılması olur. Həm Azərbaycan dilində, Rus dilində, İngiliz dilində olan layihələr olsun, mahnılar olsun, musiqilər olsun, sözlər olsun. Yəni nə olursa Azərbaycanımızın tanıdılması istiqamətində atılan addımlar olur. Vətən naminə olur. Zəhra hoş gördük. Bu işdə doğrudan da uğurludur. İstər Nərmin olsun, istər Zəhra olsun. Və Show Me Azərbaycandan danışdıqda artıq ötən ilki hesabatı az da olsa qeyd etdim. Bəli, bəli. Yeni Show Me Azərbaycan layihəsində bilirəm ki, Amerikadan gəlmiş tanınmış YouTuber'da daxil olmaq şərtiylə çox maraqlı bir proyekt oldu. Buyur, sən dinləyin. Bəli. Xanımlarımız qoy söhbət eləsinlər, mən sizə çay süzürüm. Buyurun. Çox sağ olun. Sabahınız xeyir olsun bir daha. Həmişə çox xoşdur bütün layihələrdən məhz sizin verilişinizdə bəhs etməyə danışmaq. Və deyəsən birinci dəfə olanda o yenə də burada idi. Yenə də burada danışmışdı. Amma dünən axşam yenə də sən zəng eləyəndə dedim ki, bəlkə də ola bilsin yeniliklər var. Bir onu alaq, isti-isti məhz gün başladı proqramda sizə təqdim eləyək. Buyur əziz. Məhz bu il biz fikirləşdik. Əslində ilin əvvəlindən biz fikirləşirdik ki, bu layihənin davamı gəlməlidir. Çünki layihə həqiqətən çox uğurlu oldu birinci dəfə. Və həm də eyni zamanda önəmli bir layihədir. Bəli, önəmlidir. Çünki biz çalışırıq ki, müxtəlif ölkələrdən, Avropanın, Asiyanın, Amerikadan olan, yəni hansısa tanınmış, həqiqətən tanınmış, yəni izlənilən insanlar gəlsinlər bura və öz səhifələrində bizim tariximizlə tanış olurlar. Bəli, bəli, əlbəttə ki. Məkanlarımızla tanış olurlar və daha sonra öz ölkələrinə gedəndə postları təqdim edəndə onların da geniş miqyaslı olan o kütləsi, izləyiciləri oxuduqdan sonra istər-istəməz bir maraq doğurur. Tutaq ki, Fransadan var idi, bəli, İspanyadan var idi. Bəli, dünyanın bir çox ölkələrindən var idi və bir də ən önəmli məqam o idi ki, həm də Qarabağımızın tanıdılması. O əsas məqam idi, həm birinci dəfə, həm ikinci dəfə. Çünki birinci dəfə onlar Füzulini, Ağdamı, bir də Xudafərin körpüsünü görmüşdülər. Bu dəfə, yəni digər bölgələrə də getmişdilər, Qəbələ rayonuna getmişdilər, sonra Şamaxını gördülər, Qobustanı gördülər. Amma bu dəfə onlar artıq Şuşanı gördülər və biz ora onları apardıq və məhz bu layihənin adı da belə getmişdi, Şuşa düşərgəsi və qeyd etdiyiniz kimi ABŞ-dan gələn YouTuber o birinci dəfə də var idi. Məhz onun da təşəbbüsü kimi olmuşdu. Niyə görə? Çünki birinci dəfə biz çox istəyirdik Şuşanı göstərək. O qədər danışmışdıq Şuşadan ki, o istəyirdi yenə də gəlsin və məhz Şuşanı görsün. Və o istəyirdi ki, nə vaxt olacaq, bizi də təhləstirirdi ki, olsun. Bu bizim üçün çox həssas bir mövzudur. Əlbəttə ki, biz bütün dünyaya onu göstərmək istəyirik. Ki gəlsinlər, görsünlər. Gələn insanların o ilk duyğuları nə idi? Nələri qeyd edirdilər? Ümumiyyətlə. Və əlavə edeyim ki, ümumiyyətlə bir sual cavabı eyni sualdır. Paylaşımlarında daha çox nəyə diqqət edirdilər?
Deməli, paylaşımlar çox fərqli olur. Niyə görə? Çünki bəziləri onlar sosial bloggerlardır. Sosial, ümumiyyətlə, həyatı göstərirlər, necə insanlar yaşayır. Bəzilərində, misal üçün, məhz turizmla bağlı, turizm yönümlüdürlər. Ona görə də onlar daha çox hansısa memar əbidələrini göstərirlər, hansısa otelləri turizm baxımından daha üstünlük verirlər məlumatlara, amma ona görə də fərqlidir əlbəttə ki. Amma bizdə bu dəfədə çox insanlar, yəni çox bloggerlar göstərmişdir, misal üçün Füzulinin dağıntılarını göstərmişdilər ki, məhz belə olmuşdu. Əslində çox yaxşı bir düşünülmüş bir ideyədir. Bilsən nə üçün? Bax, indi gəlirlər. Bu düşmənin törətdiyi bu vandallıqlarda görürlər. Şoka düşürlər. Bir müddət keçdikdən sonra bir daha gəlsinlər və həmin o xarabalıqdan artıq heç bir əsər əlamət qalmadıqlarını da görəcəklər. Və misal üçün Duk Amerikadan gələn, o belə də onu gördü. Çünki artıq Füzulidə görür ki, binalar tikilir, hansısa şəhərcik orada göstərilmişdi də, necə olacaq bizdə. Bizi orada havalimanını gördü. Bəli, havalimanını gördü, hansı ki yox idi birinci dəfə. Qısa bir müddətdən nə olur? Bax, belə olur. Onlardan belə bir çox maraqlı, bilirsiniz, fraza gəldi ki, əlbəttə ki, bu bloggerlar fikir, bəli. Bloggerların çoxusu siyasətlə o qədər də maraqlanmaya bilər, misal üçün. Amma bir blogger demişdi ki, bilirsiniz, mən yenə də bura gələndən sonra o qədər axtardım, yəni özüm də hansısa məlumatı topladım internetdən. Baxıram ki, bəli, yəni kimsə deyə bilər ki, bu sizin misal üçün, kimsə deyə bilər ki, onların da torpaqda, onlar da burada yaşamışdı. Amma mən görürəm ki, 30 il ərzində onlar nə səviyyəyə elədiniz, bəli. Ən azı, gedib bir araşdırmağa dəyər. Sizə bu daha lazımdır. Bu daha lazımdır. Mən daha çox bir sidansı məqama diqqət yetirirəm. Yəni ki, həm müharibə getdiyi dövrdə, həm müharibədən öncəki dövrdə həyata keçirilən bir çox layihələr var idi. Və ümumiyyətlə, gənclər siyasətinin bəhrəsini görmək üçün gənclərimizin xarici ölkələrdə təhsil aldığı tələbələri Azərbaycanla bağlı, Azərbaycan tarixi ilə bağlı məlumatların ötürülməsi idi və nə yaxşı ki, artıq torpaqlarımız işğaldan azad olundu, artıq bütün bir Azərbaycandayıq, baş verən həm tarixi həqiqətlər, həm bütün sahələrdə baş verən həqiqətlərlə bərabər Azərbaycanı kəşf etmiş olurlar. Bax, bu önəmlidir. Çünki bu paylaşımlardan bərabər digər insanlar görəcəklər, onlarda da bir maraq yaranacaq. Həm tariximizlə bağlı bilgilər artacaq, xalqımızı daha yaxından tanıyacaq, biz kimik. Bəli, bir də ən əsası gəlib çatır Azərbaycan mətbəxinin gözəlliyinə. Çünki nə qədər tariximiz zəngin olursa, nə qədər gözəllikləri təqdim edirsə, bir o qədər də mətbəximiz zəngindir. Bir xalqda bu qədər gözəlliklər və özəlliklər cəmləşir. Heç bir xalqda belə bir şey yoxdur. Belədir. Bilirsiniz, ümumiyyətlə bu layihədən biraz əvvəldən danışım ki, kimdən təşəbbüs gəlmişdi? Deməli, İslam Təşkilatı, İslam Əməkdaşlıq Təşkilatı, Gənclər Forumu, bizdə Avrasiya Regional Mərkəzi var Azərbaycanda. Məhz onlardan təşəbbüs gəlmişdi və məni çağırmışdılar ki, partner yəni əməkdaşlıq edək və bu layihə ərsiyə gəlsin. Və orada, misal üçün, birinci dəfə Portuqaliyadan biz kimi istəyirdik cəlb eləmək, dəvət eləmək. O, özü gələ bilməmişdi, amma onun çox sayda səhifələri var deyə. O, elə bil ki, öz jurnalistini göndərmişdi. Müxbir gəlmişdi, o çəkmişdi, o da bloggerdir. Bu arada bu influencerları kim seçir, kim dəvət edir? Biz özümüz seçirik. Orada tanıyırsınız onları. Bilirsiniz, bu... Araşdırma aparırlar da. Bəli, mən ümumiyyətlə, influencerlarla çox işləyirəm. Ona görə də mənə rahatdır. Həm bizim yerli influencerlarla işləyirik, həm xarici. Ona görə də rahatdır. Ümumiyyətlə, əlaqələr çoxdur. Gedirsiniz xarici ölkələrə. Yəni, Azərbaycandan da gedən olur xarici ölkələrə belə dəvətlər olur. Influencerlar. Ümumiyyətlə, olur əlbəttə ki. Biz niyə getmirik? Bunlar şəxsidir məncə. Şəxsi mə... Xayşiləm, salın kəsdən. Qaydırıq layihəyə yenidən. Və
Şomi Azərbaycan məhz o Portugallı, o gələndə demişdi ki, mən o qədər vurğunam sizin mən dönmək istəmirəm. Mətbəğinizə, o həmişə süfrənin arxasını birinci gəlirdim. Baxırdı ki, nə var, nə olacaq ofisiantlar. Nəyə bəyənirdilər mətbəximizdən? Əslində, hər şey. Mən görürdüm ki, yəni müşahidə edirdim ki, hər şeyi sevilir. Belə doğrudan da ləzzətlə dadırlar, ləzzətlə sevilir. Cənnət görmək istəyən Azərbaycana gəlsin. Şovmi Azərbaycan. Bəli, bəli. Şovmi Azərbaycan da onu qeyd edir ki, mənə Azərbaycanı göstər. Yəni, bu blogerlar Azərbaycanı göstərirlər öz izləyici kütləsinə və görəndə ki, misal üçün, biz onların postlarının altında görürük şərhləri və orada yazırlar ki, mən eşitməmişəm bu ölkədən ya da kimsə, mən eşitmişəm adını, amma sizin sayənizdə mən onu listimə qeyd elədim. Maraqlandım, oxudum, tanıdım, gördüm. Misal üçün, İspaniyadan və Finlandiyadan gələn şəxslər, bizdə iki xanım var idi, hansılar ki, bütün Bakının məscidlərini gəziblər. Çox gözəl onları, onları da həm də video həvəskarlarıdır da. Ona görə də onlar çox gözəl onu çəkirlər, göstərirlər. Gözəl, həqiqətən gözəldir, amma onu göstərmək də özəldir. Özəldir, çox gözəldir. Sən özün də çox gözəlsən. Çox sağ ol əzizim gəlin üçün. Siz də gözəlsiniz, sizin komandanızda, sizin ürəyinizdə, sizin dövlətinizə, torpağınıza, Azərbaycanınıza bağlılığınız da gözəldir. Minnətdaram buna görə, çox sağ olun. Mənə gəlir ki, çox da rahat bir danışa bildik və bütün fikirlərinizi çatıra bildik. Əsas məlumatı ötürə bildik. Növbəti uğurlu işdə görüşmək ümidilə bugün Zəhra hələlik deyirik, amma qısa bir fasiləmiz olacaq. Fasilədən sonra dərhal dönürük.
Nermin gelsin yalnız bugün. Senin sesin. Nermin'in sesi. Nermin geldi sesini. Yeni nermedi, güzel nermedi, enerji doludu. Biz rengarenkti esas. Teşekkür ederim. Hayırlı uğurlu olsun Nermin'e sizin. Çok teşekkür ederim. Hoştu sizinle birge, sizin karşınızda auditoriya izleyicilerimiz, sevilen insanlar. Sizi de sevirəm çox, ona görə buradayım. Evet. Ne güzel nəğməydi, xoşum geldi. Doğrudan mı? İstəyərdim ki, bəstəkarını qeyd eləyək. Nadirdi, gənc, özü də ifaçıdır, özü də əslində həm ifaçıdır, həm bəstəkardır. Nadirə aiddir həmin mahnı. Amma belə deyək də, bizə çox sayılı indi də mahnılar göndərilir gənc bəstəkarlar tərəfindən. Biz də onları arasında seçirik, çox yaxşı mahnılar var. Sadəcə janra biraz bəzi dəyişiklər eləyirik. Üslubda, ifada, janrda, çünki mən şirkətlə çalışıram deyə biraz mənim iş istiqamətim də dəyişir. Yox, yox, doğru eləyirsən Nərmin. Əslində səni sevən tamaşaçı kütləyən var ki, mən bunun canlı şahidi olmuşam, bir çox tədbirlərdə də olmuşuq bərabər. Görmüşəm ki, məhz sənin bu janrda olan nəğmələrinə üstünlüyü verir. Çox sevindim. Əgər sən janrını dəyişsə belə ola bilər ki, o tamaşaçı sevgisini azalda bilərsən. Amma ki, bu cür qalanda özünə uyğun. Yəni, bilinir ki, Nərmin Kərimbəyevanın özünün bir tutduğu istiqaməti var. Dəst xətti var. Çünki mən bu dəst xətlə gəlmişəm, onu illər ərzində qurmuşam. Və əslində o daha çox mənim enerjim əsasında qurulur bugünə qədər. Yəni, rəqsim, enerjilərim əsasında. Vəfa xanım Əliyev aldı bizim bugün qonağımızda. Xoş geldiniz. Çox sağ olun. Memar olarak bizimle beraberdi, dizayner olarak ve her zaman bu mövzuya toxunanda birisi büyük bir maraqla yanaşırıq. Ne için? Çünkü mənə elə gəlir ki, sizin özünüzə də maraq doğurur ki, görəsən yeni ildə inşaatda, ümumiyyətlə təmir işlərində nə kimi yeniliklər olacaq? Vəfa xanım hoş gördüm. Mən də salamlayım sizi. Çox sağ olun. Çox sağ olun dəvətə görə. O qədər doğmalaşmışsınız ki, hətta buradan keçəndə gedib sizin bir stəkan çayınızı içməyə hər zaman gələ bilərsiniz. Pürrəngi çayınız hər zaman dəmdir. Elnur bəy onu süzərsə xüsusilə də axtı. Mən süzəcəm böyük məmnuniyyətlə. Amma bir məqamı xüsusilə vurğulayıram. Xədicənin sualı yerində qalmaq şərti ilə əlavə etmək istəyirəm ki, bəzən yeni ilin gəlişi ilə bağlı evində qısaca da olsa, yəni azacıq da olsa təmir işləri aparanlar da olur ki, məhz yeni ilə bağlı. Bax, indi aydınlıq gələcək bu məqamlara. O zaman yeni ilə qədər və yeni ildən sonraki. Belə deyək də, yeni ilə qədər artıq proqnozlar verilmiş olsa da, yeni il hazırlığı artıq özü bir, başqa bir abuhavadır. Yəni artıq yeni ilin hazırlayanı ocaqlar yanır. Şam ağaclar qurulur, yaşıllığa bürünür, qırmızı alayvanlıq və əlbəttə ki, dəyişiklik eləmək istəyiriksə, qlobal şəkildə yox, yəni təmir özünüz bilirsiniz ki, çox uzun müddət çəkən bir şeydir və yeni ilə ərəfəsində yüngül toxunuşlar eləmək istəyirsə, tekstillə oynamağı məsləhət bilərdim. Yəni tekstili daha çox əlavə rənglər və yeni ilin özünün bir palitrası var, yaşıllıqlardan başlayaraq, belə deyək də, həm də o qarın effektini verəcək, boz tonlara qarışdırmaqla bir yeni ilə buğası yatmaqla. Bildiyimə qədər Elnur artıq bu işləri həyata keçirdi. Mən artıq tam olaraq hazıram və mən bir sirrə salacağım ki, mən artıq işıqları hazırlamışam, işıqlarım hazırdır. Sadəcə olaraq artıq yeni il ərəfəsi dekabr ayının 1-dən başlayır. Mən də uzun illərdir ki, mən dekabrın 1-dən artıq hazırlıq prosesində başlayıram, tam hazır olur. Amma işıqlar var. Bax, işlərim işıqlara da toxuna. Çünki işıqlardan da bəzi dizaynlar verilə bilər. Yəni, gözəlliyi dəyişdirilir. Çox zaman pərdələri süsləməyə başlayırlar. Bəli, bəli. İşıqlar çox vacibdir. Yəni, işıqlar daha çox, belə deyək də, həm gecə effektində daha çox cəlb edici olur, həm romantik əhval ruhiyə yaranır, həm şən əhval ruhiyə yaranır. Bu işıqları xüsusən uşaqlar çox sevirlər. Yəni, şəxsən körpə uşaqlar və yeni yetmə uşaqlar işıqları pəncərələrdən asaraq, həm, belə deyək də, eksteriyerdən bir gözəl görünüş yaranır. Çöl tərəfdən baxanda da insana xoş gəlir. Bəli, bəli, eksteriyerdən baxarkən evin artıq bir ocağı yandığını hiss edirik və bu ilk növbədə onunla başlayır ki, yəni evdə bir ocaq yanır və bunu işıqlarla biz bəzəyirik və işıqları deyin ki, şam ağacının ətrafına, hətta bütün onun pərdə şəklində də asmaqla, özü bir gözəl bir abuhavaya da yaratmaq olar və orada əlbəttə bir sevilən kitab və bir qəhvə yanında gözəl bir yeni il axşamı abuhavası yaratmaq çox gözəl olar. Və yaxud da ki, axşam bütün ailə toplaşır, bir masa arxasında gözəl bir yemək yiyərkən bir-birinə söhbət edir. Ümumiyyətlə, bax bu qış əvvəllər uşaqlıqda hər bir, belə deyək də, az yaşlı uşaq qışın gəlməsini səbirsizliklə gözləyir. Amma bəlli bir təcrübədən sonra biz artıq bunun fərqinə varırıq ki, həqiqətən də təbiətin pis bir vaxtı olmur. Fəsli olmur. Hər fəslin öz gözəlliyi var. Bunu həqiqətən də biz artıq bilirik. Əlaxsus da bu qələbədən sonra artıq bilirsiniz, böyük bir rahatlıq hissi ilə
İstər qışın gəlişini, istər yeni ilin gəlişini, hələ qarşıda Novruz bayramı var, daha nə gözəl-gözəl günlərimiz var. Hazırlıqlar çoxdur. Yeni gəlmişkən 2023-cü ildə artıq bu tikintilərdə, bu arada Nərmin sən də sualları verə bilərsən, nəsə səni maraqlandırırsa, nələr dəbdə olacaq? Bilirəm ki, təbiəti də siz çox sevirsiniz, yaşılığı da sevirsiniz. Çox sevirəm. Nə gözəl. Və demələr ki, interiyerlərimdə və eksteriyerlərimdə mütləq yaşılığı çox istifadə edirəm. Eyvanlara da xüsusi diqqət etdirirsiniz. Ümumiyyətlə, yaşılıqdır, bosa o qədər insan üçün çox vacibdir. Bu, həm psixoloji faktordan rəli gəlir, həm insan sağlamlıq baxımından, yəni əlavə oksigen yaradır, insanların göz yorğunluğunu aradan qaldırır, ağır iş həftəsindən sonra, xüsusən evdə yaşılıq olarkən, bu faktorlar o yorğunluğu götürə bilir. Və bir tərəfdən də, yəni boş, belə deyək də, künc qalmaqdansa gəlin bir yaşılıq qoyağın, onun qayğısını çəkəyin gözəldir. Biz nə qədər faydalı iş görürük, Elnur. Vaxtdaşırı, bax, gül mütəxəssislərini dəvət edirik çiçəklərlə bağlı, dekorla bağlı. Özümüz gözəlliksiz deyə, gözəllik də getiririz hər kəsin evinə, aferin sizlərə. Hətta hansı təmin işlərini etməsəz belə, yüngül toxunuşlarla evinizə başqa bir ab-hava yarada bilərsiniz. Bu çiçəklərlə ola bilər. Mütləq. Və 2023-ün belə deyək də, eksteriyerdən fərqli olaraq interiyerdə trendlər adətən bir 3 il aktual qalır. Çünki təmir öz uzun müddət olduğuna görə hər il qeym dizaynı kimi dəyişmək elə bir lüksü yoxdur. Nə xoş bizə bu baxımda. Bəli, 3-4 il aktual qaldığı üçün müəyyən illər var ki, məsələn, 2023-ün son trendlərinə görə minimalizm və klasik, neoklasika aktual qalsa da, amma mütləq şəkildə oraya toxunuşlar var. Məsələn, tünd rənglərlə patinalar. Düşünün ki, bir qırmızı sofa qoyuruq, bir qırmızı divan qoyuruq və onun önünə isə betondan olan coffee table qoyuruq və kontrast detallar klasikada üstünlük təşkil edəcək. Betondan olan, həqiqi beton. Bəli, betondan tökmək. Yəni, hətta köbüd yonulmuş ağacın üzərində olan masa özü bir yeni trend kimi, 2023-də aktual olacaq. İndi bir xanım olaraq, mən də onun evin təmizliyi ilə bağlı düşünürəm də. Yaxşı, o masanı sonra qaldırmaq, niyə dəyişmək? Onun xüsusi boyalarla üzərinə əlbəttə ki, hazırlıq qatı görünür. Mənim suallarım var, danışırsınız, interiyerdən danışırıq, amma son günlərdə, son aylarda eksteriyer daha çox diqqət yetirilməkdədir. Əgər yaşıllıqdan danışırıqsa, bax, bu çadaladığınız məqamlar varsa, bunların hər birini eksteriyerə görmək imkanımız var. Çünki daha çox insanlar əhval-ruhiyyəsini məhz baxarkən görürlər. İçində nələr baş verdiyini təbii ki, ailəyə yaxın olan insanlar, o evin içinə girib çıxan insanlar görə bilirlər. Amma eksteriyerin də göz oxşadığını şahidə oluruq son dönəmlərdə. Çünki yaşıllıqla əlvan rəngə boyada bilirlər. İstər müstəqil evlərdə, istərsə də adi bina evlərində ki, eyvanlardan da söhbət gedirlər. Ən azından baxın, indi qarşıdan yeni il gəlir, artıq bəzəməyə başlayacaqlar. Hər hansı bir işarələrlə, hər hansı bir simbolik vasitələrlə, əşyalarla bu bayramı qeyd etmiş olacaqlar. Bu arada fikir bildirin, sonra bir sual. Bəli, bəli. Eksteriyerdə xüsusən, belə deyək də, şaquli bağlar. Son illər ərzində bu proqnozlaşdırılır ki, şaquli bağlar çox olsun. Yəni, bu fərdi insanlardan başlayaraq, belə deyək də, dövlət orqanlarına qədər tələb olunan bir faktorlardan biridir. Yəni, mütləq binalar arası bağlar olsun, yaşıllıq olsun və hər bir fərdi o binalarda yaşayan insanların da eyvanlarının bəzədilməsindən tutmuş. Yəni, bunu əlbəttə ki, dövlət tərəfindən dəstək də gözlənilir. Çünki bağlara həqiqətən insanların çox yaşadığı yerlərdə yaşlılığa çox ehtiyac var. Bu, həm körpə uşaqlardan tutmuş, yaşlı insanlara qədər duyulan bir faktordur. Yəni, bu, mən öz peşəm tərəfindən çıxış etsəm də, bunun bir neçə aspektlər var ki, bunlar da qorunmalıdır. Əslində, dövlət öz öhdəsinə düşdüyünü edir. Mənə elə gəlir ki, şəxsi müstəqil evləri olan sakinlər özləri düşünməlidirlər ki, onun ətrafını gözəlləşdirmək üçün təbiətə bir qatqı qatmağı üçün mənə elə gəlir ki, mütləq hər bir ailə özvü ilə öz adına bir ağac əksə, bu məsələ yavaş-yavaş çözüləcək. Bax, elə bu mesajla da biz istəyərdik ki, bugünkü söhbətinizi yavaş-yavaş yekunlaşdıraq. Çünki Vəfa xanım bu qədər ətraflı məlumat verdi, sonda isə daha pozitiv bir məlumatlar ötürərək sizə bu söhbəti yekunlaşdıraq. Amma unutmayın ki, gün başladı, həftənin 5 günü qarşınızda olacaq və bugün həftənin ilk günü bazar ertəsini görüşünüzə gəlmişik. Amma unutmayın ki, gün başladı ya. City Garden Nərmanov layihəsinin sponsorluğu ilə baxırsınız. City Garden Nərmanov layihəsi. Şəxsi baxçası olan dupleks mənzillər, qapalı üzgüçülük hovuzları, açıq və bağlı fitness sahələri, yürümə, qaçış və velozolaqlar, özəl və dövlət olmaqla 2 məktəb və 2 baxça, hətta mall və 40-dan çox brend mağaza. 21 hektar yaşlı ərazidə daha nələr yoxdur ki? Mənzillər isə tam təmirli və ağıllı.
City Garden Nərimanov layihəsi ilə bağlı ətraflı məlumat üçün isə Ulduz 1544 qısa nömrəsi və ya 050 293 10 10 mobil nömrəsi ilə əlaqə yarada bilərsiniz. Həmçinin Hüseyin Cavid 78 ünvanında yerləşən satış ofisinə müraciət edə bilərsiniz. Biz sizin qarşınızdayıq, əziz tamaşaçılarımız. Yenidən bərabəri, amma yavaş-yavaş sona doğru çatırıq. Gün başladığını yekunlaşdıracağıq. Tamamilə doğrudur və ilk həftəmizə başladıq. Sizə də hər birinizə bol şanslar, uğurlar, sağlıq dolu günlər diləyirik. Təşəkkür edirik bizi izlədisə və dəyərli qonaqlarımız, sizə təşəkkür edirik. Yaxşı ki, varsınız. Azərbaycan televiziyasını izləməyə davam edin. Gün başladığı bitər-bitməz həftə analitik informasiya proqramını sizə təqdim edəcəyik və onun ardıcası 24 saat ərzində Azərbaycan Televiziyasının təqdim etdiyi verilişlərə baxa bilərsiniz. Sonda isə çox istedadlı, çox dəyərli, enerji dolu Nərmin Kərimbəyovadan gözəl bir ifa gələcək. Biz sizinlə sağollaşırıq ki, sabah yenidən bərabər olaq görüşək. Nərmin, bu enerjiyə görə çox sağ ol. Vəfa xanım, sizə təşəkkürlər. Əziz tamaşaçılarım, sizi çox sevirik. Yaxşı ki, varsınız. Sağ olun.